Biz çox danışdıq ki, hava necə olacaq? Görəsən, bax, bu payız nə vaxt öz sərtliyini göstərəcək? Çünki bunun öz pərəstişkarları, azarkeşləri, sevənləri var. Digər tərəfdən də Tofiq, elə verilişimiz başlayar-başlamaz, artıq deyir ki, payız öz sərt üzünü göstərir. Göstərir və göstərəcək yaxın günlər. Amma gəl ən dəqiq proqnozu elə hazırda bizə Nilüfər çatdırsın. Nilüfər, bir daha sabahın xeyir. Yaxın günlərdə bizi hansı hava şəraiti gözləyir? Buyur, söz səndədir. Sabahınız xeyir, Nərimin, Tofiq, hər birinizi salamlayıram. Bəli, artıq dünəndən itibarən hava soyumağa başlayıb və bugün də artıq temperatur aşağı düşüb və hal-hazırda şimal küləyi əsir. Bəs gəlin görək, bugün gün ərzində hava necə olacaq, biz necə hava şəraiti gözləyirik. Bundan bağlı müsahibim Gülşad xanım Məmmədova yanımdadır. Sabahınız xeyir, gəlin sizin eşitək bugünün havasını, hava necə olacaq, yağış gözlənirmi bugünə? Salam, sabahınız xeyir olsun. Bəli, qeyd etdiyimiz kimi artıq havanın bir qədər soyuması müşahidə olunur. Bugün paytaxtda buludlu hava şəraiti üstünlük təşkil edəcək, axşama doğru isə yağış yağacaq. Eləcə də bölgələrdə bugün gün ərzində bəzi yerlərdə yağış yağacaq. Yüksək dağlıq ərazilərdə isə qar yağacağı da ehtimallı olunur. Havanın maksimal temperaturu Aran rayonlarında 16 dərəcəlik, dağlarda 8 dərəcəlik isti olacaq. Bəs önümüzdəki günlərdə hava necə olacaq? Bu soyuq hava şəraiti davam edəcək mi yağıntılar, bu soyuq hava? Bəli, artıq sabah ayın 29-u paytaxtda ara bir yağış yağacağı gözlənilir. 29-undan dekabrın ilk günlərində, yəni ikisinə dək ara bir yağış yağacağı gözlənilir. Yağıntıların bir qədər də intensivləşəcəyi ehtimal olunur. Mülayim şimal şərq küləsəcək. Havanın temperaturu da günü gündən aşağı inərək günün saatlarında 7-9 dərəcəlik isti olacaq. Eləcəli bölgələrdə də hava şəraiti 29-undan bir qədər də dəyişəcək, gözlənilir, yağıntılar bir qədər də intensivləşəcək, dağlıq ərazilərdə qar yağacağı ehtimal olunur, havanın temperaturu bölgələrdə günorta saatlarında 6-11, dağlarda isə 5 dərəcəlik şaxta olacaq və gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı da istisna olunmur. Təşəkkür edirəm, çox sağ olun. Xəbər verdiyimiz kimi artıq bugündən itibarən axşama doğru artıq yağıntılar başlayacaq və sabaha qədər davam edəcək. Siz evdən çıxarkən əyninizi qalın geyməyə və çətir götürməyi unutmayın. Məndən sizə hələlik bu qədər. Buyurun, söz sizədir.